Herkese selam olsun aziz izleyicilerim. Bugünleri sizler için göğemden palçıq turşu hazırlayacağım. Çox insanlar buna xama turşu da deyir. Mən bugün bunun hazırlanma üsulunu sizlərlə bölüşəcəm. Başlayan hazırlanmağa mən bugün videoda 4 kilogram göyəmdən istifadə etmişəm. Göyəmləri aş üzərinə tökürük və yuyuruq. Göyəmin çöplərini təmizləyirik və üzərinə 2 stakan su əlavə edirik. Qoyuruq pişməyə. Üzərinə 1 yemək qaşığı duz əlavə edirik. Ağzını örtüb 2 saat yarım qaynadırıq. Arada qarışdırmaq lazımdır. Və göyəmlərimiz baxırıq ki, artıq tam əzilib. Biz bunu soyuduruq. Soyutduqdan sonra isə aş üzərinə qoyub, qaşıqla, kimə rahatdırsa əli ilə göyəmləri bu şəkildə süzgəcdən keçirdirik, aş üzərindən keçirdirik. Və tam hazır olduğundan sonra yenidən qoyuruq qazın üzərinə. Üzərinə 1 yemək qaşığı yarım şəkər tozu əlavə edirik və 1 saat yarım qaynadırıq. Onu qeyd edim ki, əziz xanımlar, qazın xodu çox az olmalıdır və hər dəfə, yəni tez-tez qarışdırmaq mütləqdir, çünki qazanın dibi yapışmasın. Və bir də onu qeyd edeyim ki, siz də bunu hazırlayan zaman qalın qazanlardan istifadə edin. Çünki qalın qazanda olduğu zaman dibi yapışmır. Çox xanımlar bunu fərqli üsulda hazırlayırlar. Mən isə daha asan üsulunu sizə anlatmağa çalışdım. Xanımlarımızın çoxu bunu bişirdiyi zaman 5 gün günün altında üzərini örtərək də bişirirlər. Amma mən buna ehtiyac görmürəm. Və qazanın dibini də sizə göstərdim. Gördünüz ki, heç bir yapışma yəni yoxdur. Və biz bankalarımızı doldurduq. Qapaqlarımızı isti su əlavə etdiyi üzərinə ki, bağladığımız zaman rezinləri bankaya tam yapışsın və içərisində hava qalmasın. Və biz bankalarımızı bağladıq. 3 ədəd banka çıxdı 4 kilogram göyəmdən və artıq hazırdır. Sizlər də bunu bəyəndinizsə hazırlayın. Gözəl rəylər bildirməyi videomuzu bəyənməyi unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm, əziz izləyicilərim. Yaxınlarınızla videonu bölüşüb məni sevindirərsiniz. Bir daha təşəkkürlər. Hələlik.